tamamilə başqa bir ölkədə cavan mühafizəçi video monitorların qarşısında əyləşmişdi. O, nəhəng kompleksin hər yerində quraşdırılmış yüzlərlə naqilsiz video kameraların real zaman rejimində ötürdüyü bir-birini fasiləsiz əvəz edən təsvirləri diqqətlə izləyirdi. Bəzəkli vestibül, kabinet, çox böyük ölçüləri olan mətbəx, təsvirlər bir-birinin ardınca gəlirdi. Mühafizəçi onu basan mürgüyə var gücü ilə müqavimət göstərirdi. Növbə sona yaxınlaşırdı. Lakin o sayıqlığı itirmişdi. Onun xidməti şərəflidir və vaxtı gələndə o buna görə layiqincə mükafatlandırılacaq. Gözlənilmədən monitorların birində həyəcan siqnalı peyda oldu. Mühafizəçi instinktiv olaraq idarə etmə panelindəki düyməni bastı. Təsvir donub qaldı. O, tanış olmayan təsvirə diqqətlə baxaraq ekranı zilləndi. Ekranın aşağısında titrlər bildirirdi ki, şəkil vestibülü müşahidə edən 86 nömrəli kamera ilə örtülür. Lakin onun monitorda gördüyü əsla vestibül deyildi.